Size prezidentin köməkçisi Hikmət Hacıyevdən danışacağım. Hikmət Hacıyev bildirib ki, bizim ordumuz Xankəndinə ona görə girmədi ki, istəmədi ki, bizim böyük itkilərimiz olsun. Hikmət Hacıyev, sənə xatırlamaq istəyirəm ki, Xankəndi həmən vaxt bomboş boşaldılmışdı. Çünki ermənilərin hamısı qaçmışdı həmən ərazidən. Və Putin'in əmri ilə siz ordunu oradan geri çektiniz Xankəndindən. Hansı ki hemen Azerbaycan ordusu Xankəndinə girmişti. Ve ürəyiniz soğumadı. Mayıs Bədxudarov geri çekilmirdi. Mayıs Bədxudarovu DTX rəisi Əli Nağıyev öz helikopterine minerek gedib orada həbs edib getirmişler. Ve getirip işkence vermişler ve biz de bunu ictimailəşdirmişdik ve halka ayağa kalkmıştı bu meselede. Ve siz unutmuşsunuz ki bizim Xocalı'da 613 Azerbaycanlımızı soyqırım törədiblər. Bak bu ermənilər ve Ruslarla birlikte ve siz bugünləri de onlara yaltaqlanırsınız, onlara maşallah edirsiniz. Hikmət Hacıyev, xalq səni müharibə vaxtı sevmişdi. O açıqlamalarınla, xalqın yanında görsənməyinlə. Bəylər Eyüboğ səni çağırdı, qəşəng şapalağın altına saldı səni və sən dedi ki, bir də özü sevdirməyəcəksən, biz necə, sən də elə. Və sən də oldun xalqın düşməni. Günləri xalqa yalan məlumat verirsən. Ona görə ki, ordumuz Xankəndində idi və sənin cəsarətin çatıb deyə bilmirsən ki, Putinin qorxusundan ordumuzu geri çəkdik. Adam kişi olar, amma kişi sözü sənə yatdı. Əgər sən kişi olsaydın, günləri xalqının yanında olardın, diktatorun deyil. Bu videonu bəyənin və paylaşın. Paylaşın ki, gedib Hikmət Hacıyevə çatsın. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.